0,1'de 450 gram kalyum karışığı kütlece 22% kalyumdan ibarətdir. Kalyumda kalyum klorid molyar kütləsi 74,55 gram bölmol kimi qarışıqda mövcuddur. Kalyum qarışığında neçə qram kalyum klorid mövcuddur? Videonu dayandırıb fikirləşin və mən sizə ipucu verəcəm. Dövri cədvəli ehtiyacınız ola bilər deyə onu tam bura qoyacağım. Yaxşı, onda gəlin birlikdə işləyək. Bizə artıq kalyum kloridin molyar kütləsi verilib. Ancaq kalyumun özünün molyar kütləsini bilmək faydalı ola bilər və bu 39,1%-dür. Beləliklə kalyum üçün bu 39,1%-dür. Bu nisbi atom kütləsidir. Ancaq siz bunu kalyum üçün 39,1%-10 gram bölmol kimi də yaza bilərsiniz. Bu qədər. Düşünürəm ki, bizim dövrü cədvələ elementlər üçün ehtiyacımız var idi. Bəs kalyum əlavəsində neçə qram kalyum klorid var? Məncə etməli olduğumuz şey, yaxşı, əlavənin ümumi kütləsi nə qədərdir və kalyumun kütləsini tapmaq üçün bu qarışığın kütləsini 22%-ə vurmalıyıq. Qoyun bunu anlayım. Yəni kalyumun kütləsi 0,1-də 450 qram. 22%-ə vurmalıyıq və bu bərabər olacaq. Kalkulyatorumu götürüm. 0,1-də 450 vurulsun 22%. Ya da 22 bərabərdir 0,1-də 99-a. 0,1-də 99. Beləliklə bu qarışıqdakı kalyumun kütləsidir. İndi isə bundan istifadə edərək kalyumun mol sayını tapa bilərik. Əgər neçə mol kalyumun olduğunu tapsam, bütün kalyum kalyum klorid kimi mövcuddur. Çünki məndə eyni miqdarda kalyum klorid molu olacaq və bunu tapa bilərik. Və əgər kalyum kloridin molunu tapsam, kalyum kloridin kütləsini də tapa bilərəm. Çünki bizə molyar kütlə verilib. Gəlin bunu edək. Bizim 0,1-də 99 qram kalyumumuz var. İndi isə mən neçə mol kalyum olduğunu tapacağım. Bu kütlə vurulsun kalyumun 1 molu və 1 molda olan kalyumun kütləsi. Və bu nə qədərdir? Tam burada verilib. 39,1%-10 gram böl mol. Beləliklə 39,1%-10, 1 mol 39,1%-10 grama bərabərdir. Əgər biz kalyumdan bəhs ediriksə, bu hesablama mənə kalyumun 1 molunu verəcək. İndi məndə hər kalyum klorid molekulu üçün məhz bir kalyum atomum var. Beləliklə bu rəqəm nə olursa olsun, mənim eyni mol kalyum kloridim olacaq. Ancaq bunu aydınlaşdırmaq üçün bura yazacağım. Hər bir mol kalyum üçün bir mol kalyum kloridim olacaq. Və görəcəksiniz ki, vahidlər necə ixtisar olunacaq. Bu bununla ixtisar olunacaq. Bu da bununla. Və bu hesablama mənə kalyum kloridim molunu verəcək. Ancaq mən kalyum kloridin kütləsini bilmək istəyirəm. Ona görə də bunu molyar kütləyə vuracağım. Vurulsun 74. Bunu başqa rənglə yazım. Qoyun gözəl görünsün. Kalyum kloridin kütləsi 74,55 gram. Hər bir mol kalyum klorid üçün. Və beləliklə bu bununla ixtisar olunacaq. Və bu mənə qarışıqdakı kalyum kloridin kütləsini verəcək. Qoyun yenidən kalkulyatoru götürüm. 0,1-də 99 bölünsün, 39,1%-10 bölünsün, 39,1%-10 vurulsun 1, vurulsun 74,55. Buna bərabərdir. Gəlin indi isə bu əhəmiyyətli rəqəmlər haqqında düşünək. Bu istifadə etdiklərimdən burada 3 əhəmiyyətli rəqəm var. 3-ü burada, 4-ü burada, burada 4-ü var. Mən bunları vuracağım və böləcəm. Beləliklə, mən ən kiçik əhəmiyyətli rəqəmi götürməliyəm. Bu 3-dür və bunu 3 əhəmiyyətli rəqəmə yuvarlaqlaşdıracağım. Hansı ki 0,1-də 189 qramdır. Beləliklə bu, qoyun bunu yeni rəngdə yazım. Kalyum kloridin 0,1-də 189 qramı və bu tam olaraq bizdən istədikləridir. Və biz bitirdik.